İki nəfər düşmüşdü üstümə, təkiləmişdilər məni. Yığardın da nə qardaşları, zəng elərdin, gələrdilər. Elə qardaşlarımla danışırdım da. Komedi xanımlar, bu həftə də əli boş gəlmir. Nəzərə al qadan alım. Ya nə kuş diyorsunuz, herkesin ağzına bir kuş çıkıyor ya. Bir yerə yığışıb, gözəllik yarışması təşkil elədilər. Biri şampiyon olacaqdır, hangisi olacaq, ben de bilmiyorum. Sonu qalma qalınan bitti. 18 min azim vermişəm sizə, necə bilmiyorsun? Sonra da üç gəlin qaynananı evində saxlamaq üstündə. Mən ərimdən başqa, oğlu yox ki onu bizə göndərirsən. Harda yazılıb ki, qaynana ortancı gəlindən qalmalıdır. Söz savaşına çıxdılar. Elə gəlirsən üstümə ki, elə bil ki, səndən icazəsiz obyekt tikmişəm, sən də gəlmişsən sökməyə. Virtual tanış olduğu qızla parkda görüşdü, başı belaya düşdü. Tam tarahını edəyək də. Buyurun, bu da sizin izləriniz. Gəlinimiz boksiyordu. Haqışda. Ailə həyatı qurmağa razısınız mı? Bəl. Bütün bunlar bazar günü saat 22'de. Karantin bitsin, sizi bir güzel şam yemeğine götüreceğim. Serkan Bey, şam yiyesiz, ev doludur şam.